Hoş gördük sizi, aziz masallılar, hürmetli cənab başçığım, millet vəkilləri, şehit aile üzvləri, aziz qaziler ve məhəllə iştirakçıları. Masallı rayon icra hakimiyyəti ve Masallı Regional Mədəniyyət İdarəsinin birgə təşkilatçılığı ile geçirilen 8 noyabr Zəfər günü bayramına hoş gelmişsiniz. Uzun illerden beri Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyev tərəfindən aparılan məqsədə yönlü işler, yürüdülən uzaq görən siyaset, xüsusilə ordu quruculuğu sahəsində həyata keçirilən tədbirlər öz bəhrəsini verdi. Mənfur düşmən bütün dünya ictimaiyyəti qarşısında məğlubiyyətini etiraf etməyə məcbur edildi. Məhz bugün, noyabrın 8-də cənab prezidentimiz Ali Başkomandan İlham Əliyev uzun illər gözlədiyimiz Şuşanın azad edilməsi müjdəsini xalqımıza verdi. Bu ildırımlı yollarda neçə-neçə qəhrəman, igid oğullarımız şəhid oldu. Vətən uğrunda qanından, canından keçdi. Şəhidlərimiz Qarabağımızdır. Şəhidlərimiz Azərbaycanımızdır. Şəhidlərimiz varlığımızdır. Allahdan cəmi şəhidlərimizə rəhmət, qazilərimizə şəfaların şəfasını diləyirik. Allah şehitlerimize rahmet eylesin. Thank you.
Azerbaycan, Azerbaycan.
savaşlarda hey uçalan bayrağına kurban olun Azerbaycan. Dıp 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 savaşlarda hey uçalan bayrağına canım kurban Azerbaycan. Alemi bezer, ona ağlarım, gelen gezer.
Ata Türkiye yerlemesi, biz bu torpağa bağlıyız. Akşamların bir tamaşa, bu ruhların koşa koşa. Hamur değil yaşa yaşa, Azerbaycan Azerbaycan. Biz iki devlet bir milleti, Azeriyim Türk oğluyum. Ata Türkiye yerlemesi, biz bu torpağa bağlıyız. Akşamların bir tamaşa, bu ruhların koşa koşa.
Azərbaycanlının ürəyi təbrik sözləri ilə doludur. Elə bu minvalla səhnəyə həm gerilimiz Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü, Dünya Gənc Türkiyə Yazarlar Birliyinin sabiq baş katibi, hazırda həmin qurumun Məşvərət Şurasının üzvü, İqtisadiyyat İlimləri doktoru Rəsmiyə Sabiri səhnəyə dəvət edirik. Hörmətli Arasın Əli, əziz Şəhid Valideynləri, hörmətli həm rayonları, dünyanın bir çox ölkəsində çıxış etmişəm və xatırlamıram ki, bugünkü qədər həyəcanlı olmuşam. Çox həyəcanlıyam, çox xoşbəxtəm eyni zamanda. Xoşbəxtəm ki, ona görə bugün zəfər gününün, böyük şanlı zəfərimizi məhz sizlərlə, masallarla bir yerdə bildirirəm. 30 illik həsrət dövründə biz şairlər həsrət dolu şeirlər yazırdıq. Məsələn, mənim məşhur bir şeirim var, Bağışlama bizi vətən. Torpaqlarımız işğal altında olanda içindən gələn o hayqırtı mənə unutduq tarixi, ötən zamanı, unutduq torpağa tökülən qanı, unutduq fərqini, yaxşı, yamanın, bağışlama bizi vətən deyizdirirdisə, Şuşa alınan günü qussal qanımızdan torpağa qatdıq, biz qələbə dolu tarix yaratdıq, çatdıq evimizə, Şuşaya çatdıq, vətən gözün aydın, il gözün aydın deyə müraciət edirdi. Və şükürlər olsun ki, biz 30 illik həsrətə son qoya bildik və bu zəfəri yaşaya bildik. Bu həsrətlə ölüb gedən insanlarımız var. Bu şanlı zəfərimizi, böyük zəfərimizi şəhidlərimizə, qazilərimizə borcluyuq. Şəhidlərimizin ruhu şaddır, mən bundan əminəm. Çünki hər bir şəhidin arzusu nə olub? Qarabağ işğaldan azad etmək. Və bunu da görmüşük biz. Qazilərimizə Allahdan can sağlığı deyirəm. Şəhidlərimizin ruhu şad olsun. Torpağımız daim azad, dövlətimiz qüdrətli, millətimiz hür, bayrağımız daim uç olsun. Zəfər bayramınız mübarək olsun. Təşəkkür edirəm.
doğru o yollar, o yollar seni besnama kaytarar, kaytarar. Senen teselli bir zabit bu deli, bir tuduzlu haylı pagonlar. Senen teselli bir zabit bu deli, bir tuduzlu haylı pagonlar. Ay vermeler Cenab-ı Leytinan, ay vermeler Leytinan, Leytinan. Hoş müjdelik bir savaşa, ay vermeler Leytinan, ay vermeler. Hele ya neredeyim, yurdumuz yuvamız, bitip tükenmeyi kuran babamız. Hele ya neredeyim, yurdumuz yuvamız, bitip tükenmeyi olan babamız. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan, Leytinan. Hoş müjdeli bir savaş var, hay vermeler Leytinan, hay vermeler Cenab-ı Leytinan, hay vermeler Leytinan, Leytinan. Hoş müjdeli bir savaş var, hay savaş, son savaş, bitmeyin, bitmeyin. Ölen gel yandaki odun eritisi, odun eritisi. Helak etmeyin, sen gel yandaki odun eritisi, odun eritisi. Helak etmeyin, ay vermene Cenab-ı Leytinan, ay vermene Leytinan, Leytinan. Hoş yüzleri bir savaş var, ay vermene Leytinan, ay vermene Cenab-ı Leytinan. Musoğlu'nun kaleminden süzülen en sevilen mahnılardan biri. Büyük Azerbaycan ordusunun dilinde ezbere çevrilmiş bir mahnı incisi. Elə hazırda bu mahnının yazarı hem yerlimiz, Azerbaycan Bəstəkarlar İttifaqının üzvü, Azerbaycan Yazıçılar Birliği'nin Hərbi Vətənpərvərlik Komissiyasının sədri, bəstəkar, şair, həkim, onlarla vətənpərvərlik mövzusunda mahnıların müəllifi Şahin Musoğlu'nu səhnəyə dəvət edirik. Mən bu mahnını yazanda 27 yaşım vardı. İndi üstündən görür nə qədər illər keçib. Amma mən görürəm ki, yeni Şəmistan Ərzamanlıla peyda olur. Eşq olsun, ifadədiyinə görə. Əziz sədarət, hörmətli tədbir iştirakçıları, həm yerlilərim, dostlarım, doğmalarım, güc birlikdə de deyiblər, biz bunu düz 2 il bundan öncə 44 günlük vətən müharibəsi zamanı bütün dünyaya suğut elədik. Xalqımızın
ordumuzun və dövlətimizin həmrəliyi, birliyi nəticəsində o böyük qələbəyə nail olduq, bu şanlı zəfərə imza attıq. Bu gün də birik, bu gün də birlikdəlik. Amma bu birlik bizə asan başa gəlmədi. Minlərlə şəhidlər verdik. Necə atalarımız öz əlləri ilə evlatlarını bu torpağa taşıdı. Necə analarımızın sinəsinə dağlar çəkildi. Necə sevgililər, bacılar gözü yolda, gözü yaşlı qaldı. Bəli, bu günləri bizim bir gözümüz gülür, bir gözümüz ağlayır. Bir əlimizlə gözümüzün yaşını silirik. Amma o bir əlimiz dəmirdən yumruq olub, hələ o əziləcək başları gözləyir. Əslində biz savaşan xalq deyilik. Savaş sevən xalq deyilik, üzr istəyirəm. Amma biz savaşın özünə savaş açan xalq. Düz 30 ilə yaxın bir müddət ərzində bütün dünyanın gözünün qarşısında oldu bu proses. Biz sülh yolundan, təkidlə torpaqlarımızın qaytarılmasını gözlədik. Amma qaytarmadılar. Öz haqqımızı bizə vermədilər. Amma əziz şəhidlərimizin, qəhrəman qazilərimizin mərdliyi, cəsurluğu, ikidliyi sayəsində və bir də Ali Başkomandanın siyasi iradəsi, qətiyyəti sayəsində biz bu torpaqlarımızı geriyə qaytardıq. Bu adi savaş deyildi, bütün dünya hərb tarixində ayrıca qızıl hərflərlə yazılan bir səhifə oldu. Çünki bu savaş bir xalqın, bir millətin təməl haqlarının, azadlığının, istiqlaliyyətinin haqqını, bədəlini öz qanı ilə, canı ilə ödədiyi bir savaş oldu. Bu savaş işğalcı güclərə, erməni işğalına, vandallığına, barbarlığına, zülmünə, zalimına qarşı bir millətin bir tək ürək, tək vücud, tək yumruq olub dirəndiyi bir savaş oldu. Bu savaş millətin millət olma prosesinin, xalqın xalq olma mücadiləsinin dastanlaşmış adı oldu. Bu savaş Azərbaycan əskərinin ən son nəfərinə dedər və son damla qanını sıxıb axıtdığı bir savaş oldu. Nəhayət bu savaş Azərbaycan qadınının arxa cəbhədə əzminin, dözmünün, səbrinin bariz nümunəsi oldu. Bu savaş nəticəsində bizim damarlarımızda axan qanımız təzələndi. Vaxtınızı çox almaq istəmirəm, odur ki, bu gün münasibəti ilə sizin hər birinizi ürəkdən təbrik edirəm. Yaşasın ordu, xalq və dövlətimizin birliyi. Xalqımız var olsun, dövlətimiz var olsun, ordumuz var olsun. Oh,
Biz damayız, biz Azerbaycan.
Bugün tədbirimizdə çıxış edən fəxri qonaqlarımız, həmyerlilərimiz Rəsmiyyət Sabir, Şahin Musaoğlu və Adil Baxışlı rayonumuzun və respublikanın ictimai-siyasi həyatında və gənclərin vətənpərvərlik tərbiyəsinin formalaşmasında səmərəli fəaliyyətinə görə rayon icra hakimiyyətinin başçısı tərəfindən fəxri fərmanlara layiq görülüb. Fəxri fərmanları tərtib etmək üçün cənab başçı Araz Əhmədovu və fəxri qonaqlarımızı səhnəyə dəvət edirik. Hörmətli və əziz şəhid valideynləri, hörmətli millət vəkilləri, xanımlar, cənablar, 1000 illik, 10 min illik tariximizin ən şərəfli səhifələrindən biri olan Zəfər Bayramı münasibəti ilə hamınızı səmimi qəlbdən təbrik edirəm və bugün bu zəfəri bizə yaşadan həmişə xatirələrinə böyük ehtiram duyduğumuz ömrümüz olan qədər heç vaxt unutmadığımız şəhidləri xatırlayırıq. Qazilərimizə sağlamlıq arzuluyuruq. Millətimizə, dövlətimizə, firavanlıq, Ali Baş Komandanımıza can sağlığı, ordumuza rəşadət, millətimizə xoş gələcək arzuluyuruq. Bugünkü gözəl tədbiri təşkil etdiklərinə görə Mədəniyyət Nazirliyinin Nasallıda fəaliyyət göstərən Regional Mədəniyyət İdarəsinə, onun rəhbərliyinə və bütün mədəniyyət xadimlərinə öz dərin təşəkkürlərimizi bildiririk. Eyni zamanda vaxt ayırıb bizim rayonumuza gəldiklərinə görə rayonumuzun fəxrləri olan bir neçə nəfər, 3 nəfər tərəfimizdən fəxri fərmanla mükafatlandırılmışdır. Hamısını təbrik edirəm, hamınızın adından. Bir daha deyirik ki, yaşasın Azərbaycan, qəhrəmanlara eşq olsun. İlk fəxri fərman Rəsmiyyə xanım Sabirə təqdim olunacaq. Bir daha ürəkdən təbrik edirik Rəsmiyyə xanım. Növbəti tərtib Şahin Musaoğlunundur. Ürəkdən təbrik edirik Şahin qardaşımı. Təşəkkür edirəm bu diqqətə görə. Mən də belə həm sözlərin, həm də kantası deyirlər, notunun bir yerdədir. Sizə? Mübariz, Azərbaycan milli qəhrəmanı Mübariz İbrahimovun belə deyək ki, ona ithaf olunmuş mənim piyesimdir. Bu, Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Sarayında premierası oldu. Sonra pandemiya düşdü, ona görə qaldı opera. Bu piyesin əsasında yazılıb. Bu, arxasındakı 5 qapı Nizami Gəncəvinin 880 illiyinə bağlı bizim hörmətli deputatlarımızdan Anar müəllim də iştirak edirdi. Heydər Əliyev sarayında premierası oldu. Onun mətni deyil. Sizə nə deyirəm? Bir də bu bizim bu zəfərlə bağlı mənim simfonik poemamdır. Zəfər dastanı anahtarçasıdır. Mən də sizə təşəkkür edirəm. Növbəti tərtib Adil Baxış üçündür. Sizi ürəkdən təbrik edirik Adil bəy. Hamımızın bayramımız mübarək. Gecəniz xeyir. Çox sağ olun, cənab başçı. Bir daha hər kəsi Zəfər günü münasibəti ilə təbrik edirik. Yaşasın rəşadətli Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Azərbaycan isə bizim hər birimizin damarlarında dolaşan qandır, candır. Zəfəri